Tovuzun Heydər Əliyev prospektində Ağsafa rayon sakini Xəyal Musayevin idarə etdiyi Volkswagen markalı avtomobillə VAZ-2106 markalı maşın toqquşub. Nəticədə VAZ-2106-nın sürücüsü 29 yaşlı Zeynalabdin Həsənov xəsarət alıb. Yaralı təcili tibbi yardım maşını ilə Tovuz Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Tovuz rayon mərkəzi xəstəxanasının təcil yardım şöbəsinə Tovuz şəhər sakini 1994-cü il təvəllüdlü Həsənov Zeynalabdin Mehmanoğlu avtoqaza nəticəsində aldığı xəsarətlə daxil olmuşdur. Xəstənin hər iki diz oynağı sıyrılmışdır. Xəstəyə ilki tibbi yardım göstərilmişdir və hal-hazırda vəziyyəti kafidir. Heç bir həyatı təhlükəsi yoxdur.